Birinci Avropa oyunlarının avar çəkmə yarışları ilə əlaqədar Mingəçevir şəhərində fəaliyyət göstərən avtovağzalda hazırlıq işləri yekunlaşıb. Artıq oyunlarla əlaqədar şəhərə gələn 40 nəfər avtovağzaldakı mehmanxanaya yerləşdirilib. Burada fəaliyyət göstərən yeməkxana da tam hazır vəziyyətdədir. Oyunların keçiriləcəyi günlərdə şəhərə daxil olan nəqliyyat vasitələrinin də saxlanması üçün avtovağzalda xüsusi yerlər də ayrılıb. Avropa oyunlarında əlavə bura ayrılmış, Mingəçevirə ayrılmış avtobuslərə dayanacaq yaratmışıq. Maşınlarını yumaq üçün şərait yaratmışıq. Onlar hamısı burada dayanacaqlar, dayanacaq yeri kimi. Nə qədər avtomobil tutumu var o dayanacağın təxminən? O dayanacağın hardasa 100-120 maşının bir dəqiqə dayanmağına şərait yaratmışıq.